garip akşamlar. Qulaq səsin uşaqlıq illəri Qarabağda keçib. Uzaq bir dağ kəndi idi. Məktəbə getmək üçün iki çaydan keçməli olurdu. Bəzən çaya sel gəlirdi. Traktorçıdan xahiş edirdilər ki, onlar otaya keçirsən. Məktəbə belə gedirdi. Sinif otağında odun sobası yandırırdılar. Çox vaxt odun dolmurdu. Buna baxmayaraq çox çalışırdı, çox oxuyurdu. Özünü odağın daşın bir parçası kimi hiss edirdi. Çoxdan o yerlər haqqında yazmaq istəyir, amma o yazıda gedib görmək istədiyi yerlər çatışmır. Görəsən, evdən çıxanda gizlədiyi dünya kitabxanası dururmu? Telefon dirəyinə söz yazmışdı, görən qalırmı? Həmin yazıya mane olan şifrələr var və o gündən sonraki həyatı əslində o şifrələri çözməyə hesablanıb. Yerlər insanları ilə yadına düşür. Onun üçün maraqlıdır, görən müharibə bu adamın özündə nəyi işğal edib. O özü isə azad adamdır, həmişə də belə olub. Ucqardağ kəndində yaşadığı vaxtlarda da, üşüyə-üşüyə dərs oxuduğu məktəb illərində də, sonra telefon dirəyinə yurd yeri ilə bağlı son sözünü yazıb evi tərk edəndə də, ədəbi mühitdə sayılıb seçilən, şair olanda da, öz azadlığından zərrə qədər itirməyib. Sevgi bol, dərd də namxuda. Bəs nədir görən bu? Çatmır. Daş da töksə göydən xuda, Zərbi dəyir, xofu çatmır. Mən şeytan balanam, tanrım, ölü ver, diri qaytarım. Sən oradan bir boş şey göndər, doldurub geri qaytarım. Ömrü sürürəm hələ ki, verdiyin gündən yuxarı. Hərdən qaldırmağım gəlir, döşənib ayaqlarına, səni özündən yuxarı. Beləliklə həmsöhbətimiz Ulduz jurnalının baş redaktoru, tanınmış şair Qulu Ağsəsdir. Qulu, siz əslən Ağdamdansınız və Ağdamın işğalından uzun illər ötür. Amma mən elə gəlir ki, siz hər an bu faciə ilə yaşamış insansınız. Əlbəttə, illər ərzində çox şey dəyişib. Çox sular axıb durulub, çox sular axıb bulanıb. Yəni, sizin içinizdə heç nə dəyişmək bu mən? Elə dəyərlər var ki, onlar dəyişmək. Dəyərlər nədir? Sən doğduğun yerdir, boya başı çatdığın torpaqdır, uşaqlıq xatirələrindir. Və uşaqlıq xatirələri ən təmiz, ən saf xatirələrdir. O harada olsa, mütləq onun ardınca gedirsən. Gündüz işdən vaxt tapıb getməsən, gecə xəyalında gedirsən. Xəyalında da vaxt tapıb getməsən, gözünü yuman kimi çimir almamış yuxu səni hara aparır. Ona görə nə qədər vaxt getsə də, torpaq təbii ki unudulmur. Günəxan, əslində yaxşısı budur. Biz nə qədər ki o torpağı öz yaddaşımızda həbs edəcəyik, deməli, onun qayıtmağı, onun bizim olmağı ehtimalı böyükdür. Nə vaxt ki, onu yaddaşımızdan açıb buraxacaq həbsdən. Onda hətta o torpaqları qaytarsaq belə, o bizim sayılmır. Və bir də mən yeri gəlmişkən bu mövzuda bir şey də deyim, mənim xətirmə dəyər ərazi deyəndə. Qarabağa yox, Azərbaycanın istənilən yerində.
Azərbaycan istənilən yeri ərazi deyil. Yəni yurd yeri ifadəsi. Hər yeri vətəndir, torpaq. Hər yeri vətəndir. Yəni ərazi qıraq yerlərə demək olar. Başqa ölkələrin torpaqlarına biz ərazi deyə bilərik. Necə olur, sən öz evinə ocaq deyirsən, amma öz vətənin torpağına ərazi deyirsən. O mənada mən ərazi sözünün, yəni bəzən deyirlər ki, sizin ərazilər işğal altında. Nəinki Qarabağa, bütövlükdə Azərbaycana şamil olanda mən onun əleyhinəyəm. Yəni bizim torpaqlar demək olar, bizim yurtlar demək olar, bizim yurt yeri demək olar, bizim ocaqlar demək olar, bizim vətən demək olar. Mən sizin bir müsahibənizi oxudum və orada bir cümlə məni məhv elədi. Siz deyirsiniz ki, biz orada çıxa-çıxda, Ağdamdan çıxa-çıxda, mən evimizdə Dünya Ədəbiyyatı kitabxanasında gizlənmişdim və qayıtsaq mən ilk öncə onu yoxlayacağam. Görəsən orada dururmu? Yəni hələ də inanırsınız ki, o kitablar orada gizlətdiyiniz yerdə eləcə durur. Orada mənim xeyli də yazılarım vardı, qaldı, çap olunmamış. Təbii ki, o vaxt mən çap olunmaq üçün məktəbi qutarandan sonra kənddən çıxmışdım, amma evimiz, ata yurdum, mənim orada evim vardı və davamlı olaraq gedirdik, yəni işğala qədər. Mənim orada çap olunmamış yazılarım da var idi, hətta bir zoğalın altında bir povestə yazmışdım. İndiyə qədər yadımdadır ki, Cəlil idi qəhrəmanımın adı. Yəni belə bir qəhrəman uydurmuşdum orada, Cəlil adında. Həmin o Cəlil adında uşaqların arasında püşkatıb birinə vermişdim. Yəni demişdim ki, belə-belə əsər yazıram, adını qoymuşdum dostlardan birinin. Sonra başa düşdüm ki, o yazıların bir çoxu çox zəifdir. Yəni mən əlbəttə onları çapa vermərəm indi. Hətta köhnə yazım kimi də vermərəm. Amma mənə gəlir ki, biz ora qayıdandan sonra gedib mən onları təkrar oxuyanda görəcəm ki, onlar çox yaxşı yazılar. Elə bilirəm ki, nə qədər ki işğaldadır o torpaqlar, orada qalan o dünya ədəbiyyatı seriyasından olan mənim o kitablarımda, orada olan əl yazmalarımda, orada olan xarici müəlliflərdə, Nobel mükafatçılarda, hamısı elə biləm orada əsər ehtədir. Və hamısı elə biləm zəifdirlər, acdırlar. Bu şəkildə görürəm mən onları, o daxmada, o ata yurdunda. Həm də fikirləşirəm ki, sabah biz ora qayıtsaq, torpaqlar alınsa, gedib nəinki o Nobel mükafatçıların, özümün o uşaqlıq şeirlərimində mən başqa cür oxuyacağım artıq. Və mənə gəldi ki, onda onlar oxucuya da ayrı cür çatacaq, mənim özümə də ayrı cür təsir bağışlayacaq. Bu işğalla bağlı çox şeylər dəyişdi. Qələbi ilə də bağlı çox şeylər dəyişəcək. Yəni necə ki, işğal bizim həyatımızda çox böyük rol oynadı, o cür də inşallah qələbə inanıram ki, 100 min qat artıq rol oynayacaq. Qulaq səs tanışdıqca insan xəyalında bir vaxtlar onun şəninə povest yazdığı zoğal ağacları göyərir. Səsinin harmonika həngi döyüş səhnələrini, yaraları, əzabları yox edir. Qalır hüzurlu sükut. O sükut ki, onun şəninə romanlar yazılmayıb, amma yurd yerinin ən gözəl tarixi elə bu sükutdur. Bu sükutu pozmamaq üçün qulaq səs Qarabağ şikəstəsinin şəninə də şeir yazmayıb. Gör bir nəyə and içir, balamın canına, atamın yoruna. Balamın canına, atamın yoruna, işğal gününə, gör nəyə and içirəm. Səni çox sevdiyimdən şeir yazmadım şəninə. Elə bilirsən, bayrağın qara rəngi olduğundan utanıb yazmadım. Azadlığın belində üzəngi olduğundan utanıb yazmadım. Yox, dedim, birdən şeirim peşəkar ovçunun öz adaxlısını güllə ilə vurub qaçırmağına bənziyər. Memarın qurduğu qalanı sevincindən öz başına uçurmağına bənziyər. Ona görə heç nə yazmadım şəninə. Gör nəyə and içirəm. Balamın canına, atamın yoruna, işğal gününə. Heç bu barədə düşünürsünüzmü? Əgər işğal olmasaydı, sizin taleyiniz tam başqa cür olardı. Yəni, görəsən necə olardı bu barədə? Düşünürsünüzmü? Öz taleyim haqqında
elə bir söz deyə bilmərəm. Çünki taleyim, planlarım əvvəlcədən uşaq vaxtından təxminləmişdim ki, oxumaq, təhsil almaq, jurnalistika, yazı, pozu, ədəbiyyat və s. O planla da pis yaxşı getdi. Yəni, mən öz taleyimi belə görürdüm, amma mən taleyimi heç vaxt işğalda bu şəkildə görə bilməzdim. Yəni, ağlıma belə gəlməzdi. Heç vaxt. Yəni, mən dünyanın arasında yaşasam da, yenə Azərbaycan, Qarabağ mənim üçün əzizdir. Bəs o yurd yerinin enerjisindən məhrum, necə yaşadınız? Bəzən ağrı özü də yazmağa böyük stimul verir. Bir ifadə var, deyir ki, mən dünyada nəşərlənən bir şairi əbədiyyət qazanan görmədim. Mən təbii ki, lap belə nəşəsiz, yəni ələm içində yaşaman tərəfdarı döyürəm, də yazman tərəfdarı döyürəm. Hər yerdə bir işıqıcı olmalıdır. Məsələn, qabaq Sovet dövründə şairlər quyunun dibində yazırdılar, amma başlarını qaldırıb yuxarıda işıq görürdülər. İndi müstəqillik dövründə bizim çox yazanlarımız torpağın üstündə, hətta göydə yazırlar, amma başların o kör quyuya sallayıb yazırlar. Elə bir ancaq qaranlıq görürlər. Düzgün deyir ki, hansı ki quyunun içində olanlar yuxarıda işıq görməyə bacarmışdılar. Mən o cür, yəni pessimizmin, belə bədbinliyin, dünyanın axırın elə bir ki, gətirmişdiyin, əleyhiniyəm. Həm də indi müəyyən bu ədəbiyyatdan başqa, yazı pozudan başqa, bu işin başqa tərəfləri də var. İqtisadi tərəfi var, siyasi tərəfi var, beynəlxalq hüquq tərəfi var, Allah tərəfi var, Tanrı tərəfi var. Hər tərəfdə tərəzin gözü biz tərəfdədir, ağırlıq biz tərəfdədir. Haq tərəzisində bizik, o biri tərəf boşdur. İstər gücdə olsun, istər siyasətdə olsun, istər iqtisadiyyatda olsun, istər qoşunda olsun, istər xarici əlaqələrdə olsun. İstər mədəniyyətdə olsun, istər ədəbiyyatda olsun, istər radiomuzda olsun. Yəni, hər tərəfdə qarşı tərəflə düzü heç müqayisə eləmək istəmirəm. Ona görə yox ki, aşırı millətçiyəm, düşmənə çox nifrət edirəm, belə torpağımı işğalayıb. Heç ona görə yox. Faktlarla. Fakt belədir ki, orada emosiya, orada gözyaşı, orada hiddət, kin, heç nə rol oynamır. Fakt quru və rəsmidir. Həmin də faktlara gələndə də faktlar adamı optimist olmağa, nikbin olmağa səsləyir ki, bu onsuz da belə getməyəcək. Ürəyində bir arzu tut, diböl onu iki yerə. Sevgidən dönən kafirdi, gəl yenə həminki yerə. Ürəyində bir arzu tut, birazca qarışsın başın. Tavana deşilib nədi, könlümə damır, göz yaşım. Ürəyində min arzu tut, arzun başacan sevgilim. Mən ölümə gedər oldum. Sən qal yaşa, can sevgilim. Ayrılığa dözər misən? Kələf açıb söz deyəcəm. Yenə məni gözləmisən? Səni orada gözləyəcəm. Mən sizin müsahibələrinizin birində oxudum ki, siz deyirsiniz ki, hər bir şeyin üzərində çox işləyirəm və hətta bir neçə variantını yaradıram. Yəni, bu bəzən 10 variant olur. Ona görə, ta ki, mən hər şeyimi 10-a, 5-ə, 6-ə, 7-ə vuranda, əslində bu çoxdur. Ən sonuncu variantı mən qələmə alanda, bu ən sonundan qabaqcı olur. Çünki hətta qələm aldığımda son qərar verdiyim olmur. Mən sonra öyrəndim ki, belə rejissorlar var. Tamam mari senari götürürlər, sonra çəkirlər tamam mari müəllifin senarisi. Çəkiliş vaxtı tamam mari şey çəkirlər, hətta motiv dəyişir. Tutaq ki, komediya götürüb tragediya çəkirlər. Montajda dramatik bir ümumiyyətlə kino yaranır. Tamilə ayrı bir hətta rejissor özü bilmir ki, nəyini yer. Proses onu çəkib aparır. Hətta o yazı qutarandan sonra da yenə işləmə, yazılarıma mütləq göz atıram, mütləq baxıram. Mütləq işləyirəm. Başqa necə ola bilər ki? Deyirlər ki, məsələn, mən də keçən dəfə Facebookda yazmışdım ki, şairlərdən biri deyir ki, mələklər gəlir mənə, şeirlərimi pıçıldayır, mən əziyyət çəkib yazmıram. Bəs səndə necədir? Mən də cavab verdim ki, nə mələk, nə gəlib pıçıllanmaq, desin mən yazım. Mən heç asan xidmətdən gedib ara aşalanmıram. Mən o ilk kitabıma ön sözü də yazmışdım. Bütün dini kitablar göydən düşməli, amma mən bunu canıma cəfa basıb yazmışam. Sən də canına cəfə bas, oxu. Dörd kitabınız işıq üzü görüb indiyə kimi səhv etmirəmsə?
Beş yani sonuncu İngiliz dilinde çıktı. Biri Rus, biri Ukrayna. Ve birçok dillere de tercüme olunup şeylerde. Üç dilde kitabım çıktı. Ne güzel. Rus, İngiliz, Ukrayna dilinde. İki öz dilimizde çıktı. Siz deyirsiniz ki, şairliği hava kimidir? Hava var, yaşayırsan. Havasız kaldığınız vaxtlar olub, yani dərəcəsindən yazmaq istədiyiniz ama yazabilmədiyiniz. Elbette, elə depresiya anları olub ki, hətta mən fikirləşmişəm ki, ömründə əlimə qələmə alıb, adımı yaza bilmərəm. Bu şəkildə, yəni depresiya, böhran, qələm götürəməmişəm. Ürəyim istəyib. Hətta fikirləşmişəm ki, bəlkə bu yazıları nə qədər mən yazmamışam o səviyyədə. Yəni böhran olur. Böhranın olmağı da təbiidir. Mən də şairləri iki şey məhv eləyir. Bir represiya, bir də depresiya. Bu lənətə gəlmiş həm qafiyə. Bu ikisi məhv eləyir. Biz ya depresiyadan ölürük, ya represiyadan. Depresiyada belədir də, sən çox böyük şeylərə can atırsan və o depresiya yaradır. Nə yazdığını bilməyən adamların bəxtəvər başına, hansı nə depresiya olmalıdırlar, nə represiya olmalıdırlar. Ya bu adətən sözdən istədiyini ala bilməyən insanlar ala bilməyən də belə, o mütləq səndə böyük qıcıq. Hətta ola bilər ki, mən bəzən olur ki, nəyəsə nail oluram. Hətta nail olduğum da məni qan eləmir axı. Çünki daha böyük şeylər var, daha böyük mətləblər var. Daha böyük ədəbiyyata can atır insan. Bəzən ədəbiyyatın içində, sözün içində elə yerlər var ki, biz ora girən kimi, bizim o məşhur Peyğəmbər əleyhissalam haqqındakı rəvayətdə kimi, nəinki hörümçək tor qoruray orada, hətta quşlar yumurta qoyub balalayırlar. Yəni bizim ona girməmiz və oradan baxırsan ki, görən mən bu mağaranın içindəyəm, çölündəyəm, nə vaxt girmişəm. Mən bu sözün harasın deyəm. Söz adamı ilğam kimidir. Getdikcə adamı çəkib aparır. Sözün nəinki bir, nəinki iki, nəinki üç. Sözün o qədər başı var ki. Qatları var. Və siz müsahibələrinizdə şairin bircə qatlarından da bəhs edirsiniz. Sözün qatları... Ya bu ifadəni tez-tez görəmsin müsahibələrinizdə. Çoxdur sözün qatları. Təbiət haqqında yazılan şiir ilk növbədə təbiət haqqında olmalıdır. Amma o şiir ikinci planda, üçüncü planda, dördüncü planda, ölüm haqqında, həyat haqqında, sevgi haqqında, həsrət haqqında, azadlıq haqqında, nifrət haqqında, köləlik haqqında və s. və s. haqqında sənə nələrsə deməlidir. Bizdə elə şairlər var ki, nədən yazırsa ondan yazır. Mən xoşuma gəlir. Amma onlar nədirsə odur. Məsələn, deyirsə ki, bugün hava istidir, deməli istidir. O heç vaxt daxili hərarəti ilə danışmır. Günəşə baxıb deyir, günəş gözəldir. O da məsələn ayrı bir şeyə günəş deməz. Yalnızca günəş edəcək. Bu cür realist tablolarla vətəndaşlıq belə plakatları çəkən və bunu çox ustalıqla sərgiləyən gözəl qələm adamlarımız var. Bir şey deyirəmsə həm də onu demirəm. Mən nəyisə gizləmək üçün deyirəm. Mən bir ayrı sistemi gizləmək üçün tamam başqa şeydən danışıram. Bir filosof deyir ki, əslində sözlər fikirləri gizləmək üçündür. Əlbəttə gizləmək üçündür. Təkcə gizləmək üçündür. Sözlər həm də insanın, şairin müdafiəçiləridir. Mənə də müdafiəçilərdir. Onlar olmasa, bayaq dediyim o heç depresiya, represiya tandemində heç depresiyaya ehtiyac qalmaz. Elə represiyanın hamısı qırılır. Yazırsam ölürəm. Min şükür, alqış, nə yaxşı sevgidən ölən hələ var. Demə kişidən də mələk olarmış, Əzrail olanda axı nə olar? Bilmirəm dünyanın xoşbəxtiliyim, bilmirəm dünyanın bədbəxti sənə. Düzü istəmirəm xətrinə dəyim, cavab axtardan nə baxdı sənə. Kimsə ayağını qoymaz içəri, Könlümün keşiyim balam çəkirsə, Sevgi ötən gündür məndən ötəri, Sən məni sevməklə dala çəkirsən. Cavab məktubumda sözlər başayaq, Bir ucdan yazılır, pozulur elə, Qorxuram öləsən, sevgi yaşaya, Qorxuram qalasan, məhəbbət ölə. Ədəbiyyat olmasa da, insan həyatında heç nə dəyişmir, fikrindədir qulaq səs. Oxucu öz gündəlik həyatını sürdürür. Bizim yazdıqlarımızın, onun tələbatına aidiyyatı var. Yox, deyir həm söhbətim. Sonra təəssüflə əlavə edir ki, ədəbiyyatla kütləvi oxucu ayrılıb.
amma buna təbii baxdığını söylüyor. O qədər itkilərimiz var ki, biz valideynlərimizi, torpağımızı, yaxınlarımızı itiririk. Oxucunu itirsək nə dəyişəcək, deyir qulaq səs. Doğrudan mı ədəbiyyat həyatımızı dəyişməyə qadir deyil? Siz ədəbiyyata belə bir tərif vermişsiniz və bu çox orijinal bir tərifdir. Deyirsiniz ki, ədəbiyyat insanı təkliyib məğlub etmək sənətidir. Mən yenə deyirəm, ədəbiyyat hər hansı bir terror hörgütü deyil. Bəzən oxucular istəyirlər ki, biz hər hansı işğal edək, minlərlə adamı zəhərləyək. Xeyr, biz quş qripi deyilik, biz terror hörgütü deyilik, biz kütləvi hansısa bir qırğın silahı deyilik. Özüylə vuruşan, özüylə uğraşan adamı başqa bir özümüz axtarırıq. Gidib onu məğlub eləyə bilərik. 100 adamıqsa, 100-ümüz də bir adamıq. Mən sizə deyim, Günah xanım, dünyada bu dəqiqə nə qədər şair varsa, o qədər də oxucu var. Bizi oxuyanlar da şairlərdir. Kim şiir oxursun, şairdir. Bəli, şiir anlayan insan, duyan insan da şairdir. Ədəbiyyat bu dəqiqə dünyanı dəyişsin, ədəbiyyat dünyanı dəyişə bilməyəcək. Ya bir ədəbiyyatçı kimi ədəbiyyatın dünyanı xilas edəcəyinə inanmırsınız? Yox, ədəbiyyat dünyanı xilas eləməyəcək. Bilirsiniz, mən sizə bir fikir deyim də, bəzən insan nədəsə qalib gəlir. Amma insanlıq məğlub olur. Ədəbiyyat insanın yox, bəlkə dünyanın yox, bəlkə dünyadan da böyük nəsə var. İndi tale deyək, tanrı deyək, planet deyək, kainət deyək, nəsə onun yanındadır. Dünya ədəbiyyatın hədəfində çox balaca bir nöqtədir əslində. İndi dünya elə bilir ki, ədəbiyyat onu artıq heç nə dəyişə bilməz, ədəbiyyatın rolu azalır. Dünya belə fikir edir. Amma əslində isə ədəbiyyat üçün dünya özü çox xırdadır. Hər şair, hər yazıcı, hər qələm adamı və onun oxucusu özü bir dünya yaradır. Alternativ dünya. Bu dünya alternativ. Görün, nə qədər dünyalar var. Və onun içində nə qədər onlar məsuddurlar, nə qədər xoşbəxtdirlər. Yaxud onun içində nə qədər intiharlar var. Halbuki bu dünyada onların şey yolundadır. Amma o öz yazı pozunun içində intihar da edir, sevir də, ayrılır da, hamısı. Mən o mənada yəni düşünürəm ki, dünyanın ədəbiyyatdan gileylənməyə elə bir haqqı yoxdur. Vaxtı ilə çox iş görüb ədəbiyyat. Dünyada çox dəyişiklərə imza atıb, daha böyük işlər hələ məncə geridədir. Məncə daha böyük işlər hələ var. Siz Ulduz jurnalının baş redaktorusuz. Yəqin ki, bu mövqeydən Azərbaycan ədəbiyyatının indiki mənzərəsi daha aydın görünür. Azərbaycanda istedadlı gənclər var. Ümumi mənzərə budur ki, ədəbiyyata axın əvvəlkindən daha çoxdur. Bəs keyfiyyət baxımından? Bu uşaq, yox, keyfiyyət haqqında mən onu deyənmərəm axa. Çoxlu adam gəlirsə, orada keyfiyyət nə qədər gəlsə aşağı olur həmişə. Kəmiyyət az da olanda həmişə keyfiyyət bir damcı olur. 5-3 talantlı adam ola bilər də. Hardan ola bilər ki, hamı talantlı olsun? Ədəbiyyat bütün adamlara heç nə verməsə də adamlar onu sevirlər. Yazıb pozurlar. Bu belə heyrətamiz bir şeydir. Köhnədən yazırıq, sovet adamıyıq, başqa dünyadan gəlmiş kimiyik. İndiki uşaqlar həddindən artıq realistdir. Gəlir gətməyən heç bir iş görmək istəmirlər. Bax, bu nəslin heç bir gəlir gətməyən işlə, proza ilə, tənqidlə, estetika ilə, poeziya ilə məşğul olmağı heyrətamizdir. Yəni, belə-belə ki, burada heç bir gəlir yoxdur, yenə məşğul olur. Deməli, burada artıq sifariş içərdən gəlir, könüldən gəlir. Bu, mənim xoşuma gəlir. Gənc nəsli çox dəstəkləyirsiniz, açıq aydın duyulur və bu çox gözəldir. Bu uşaqlardan biz çox şeylər gözləməliyik. Bəli, əlbəttə. Ədəbiyyat nədir? Ədəbiyyat bütün o saydıqlarımızdan kənara həm də bir istifa etdi. Çapar kimi aparıb bir bayrağı o birimizə ötürürük. Bəli. Mən onu bir dəfə də demişəm, 9 il olacaq artıq. Nizamin atı, çaparı, o bayrağı daşıyır. 500 il Füzuli, 80-90 ildir Əli Kərim. İndi o bayraq bizdədir, biz də onu verməliyik özümüzdən sonrakini. Ədəbiyyat həm də estafet daxı, ənənə daxı. Bu, və ağına bozuna baxmadan tənqid edib, məncə onların ruhunu da öldürmək olmaz. Yəni, içlərindəki gözəl şeyləri öldürmək olmaz deyə düşünürəm. Əlbəttə olmaz. Bu, düzdür, biz ekspertlərin işinə müdaxilə eləmirik. Yəni, nə istəyirlər yazılır. Amma mən onlara hər dəfə deyirəm, şairlərdən biri çox amansız davranmışdı. Həyatında ilk dəfə tənqid yazmışdı. Heç vaxt heç kimi tənqid eləməyən bir adam. Və mənim ağlıma gəlməz ki, o cavanlara elə amansız davranır. Mən onu gördüm ki, o, bəzi adamların içində nə boyda bu gənciyə nifrət var imiş. Bunu ayrı ad tapa bilmərdim nifrətdən başqa. Belə çox amansız ki, bunlar bu qədər meydan vermək olmaz. Halbuki bu dəqiqə hər kəsin meydanı var. Mən sizin haqqınızda oxudum ki, sizin debütünüz Uldu jurnalında olub. İlk şeirləriniz Uldu jurnalında çap olunub. Və ilk şeirlərinizin çap olunduğu bir jurnalın bugün baş redaktor olmaq necə bir hissdir? Qəribə bir hissdir. Məktəbli vaxtı Azərbaycan Pioneri jurnalında ilk dəfə çap olunmuşdum 5-də oxuyanda. İlk
ciddi çapım onu buldu jurnalında. Evet. Yüzünü mənə gətirmişdilər. Düzü adam ehtiyat edirdi ki, gedərəm. Bir də nəsə deyərlər. Xof var idi adamda. Bəli. Ki, Uldu jurnalı, Azərbaycan jurnalı. Bunlar adama belə qorxulu gəlirdi. Belə oldu, gəldim, yazılar verdim, bəyənildi, çap olundum. Ağlıma da gəlməzdi sözün açı. O vaxtdan üzübəri, ədəbiyyatı olan tələbləriniz hansı istiqamətdə dəyişib? Yəqin ki, daha çox peşəkarlıq baxımından. Məsələn, indi misralarında, cümlələrində kriminalist kimi, baxan kimi bilirəm ki, burada müəllif nə qədər əziyyət çəkib, nə qədər burada yazıb, nə qədər pozub. Birbaşa yazılan yazıları. Yəni, mətn hissettirir onu. Bəli, mətni hiss edirəm ki, müəllif burada nə qədər sözünə davranmaq Bəli. Həvəsi var, nə qədər meyli var, nə qədər zəhmət çəkib, nə qədər talantından istifadə edib. Söhbətimiz tanınmış şair qulaq səsi idi. Həmişə özü olan, doğma olan qulaq səs. İtirdiklərini içində illərlə daşıyır. Kimsəyə xələl gəlməsin deyə onu qu tükü kimi xəfifcə aparır. İrəli getdikcə nəzərləri arxada son sözünü yazıb çıxdığı doğma evində qalır. Amma qəribsədiyi yurd yerlərinin ağrılarını da sevir. Və məncə istəməz o ağrılara tikan da batsın. Çünki bu ağrılar onun keçmişini, itirdiklərini və sevdiklərini qoruyur. Çox da salıb dünyanı, eynəyəm gözdən. Nə olar? Ağız suyu ilə bitir dodaqda sözdə. Nə olar? Ölüm nə çətin işdi? Gör nə gözəl cəzam var. Dörd tərəfin köpəksə, demək mühafizəm var. Yer tərpənir tərpənsin, sallanarsan budaqdan. Bir də gördün əlidir kimsə sənə uzaqdan. Nə lazım? Uzaq başı bircə otağın ola, gecənin bir yarısı qəfil qonağın ola. Sevəsən bu gəlişi başdan ayağa kimi, küstürəndə ağlıya qoyduğunda çağa kimi. Gedəndə könlünü də yalvar yapış apara, Gün görməmiş dərsin, gün çıxmamış apara. Gedə, bir də qapından əcəl girəndə gələ. Günəş xəstə dünya, şua verəndə gələ. Qərib axşamlar verilişini dinlədiniz. Müəllif Günel Natiq, rejissor Gülşən Səmədova idi. Şeirləri Eldost Bayram oxudu.